Quluzadə yaşayan Quluoğlu, 20 oktyabr 1998-ci ildə Füzuli rayonunun Mahmudlu İçi kəndində anadan oldu. 2004-cü ilin sentyabrın 1-də Füzuli rayonunun Qarabağ kənd orta məktəbinin 1-ci sinifinə daxil olan Erşən 2015-ci ildə oranı bitirib və elə həmin il Bakı Dənizçilik Kollecinin Balıq Sənayesi Fakültəsinə qəbul oldu. İkinci kursda oxuyarkən o 2016-cı ilin oktyabr ayında hərbi xidmətə çağırılıb. Vətən borcunu yerinə yetirmək üçün təhsilini yarımçıq qoyaraq 20 oktyabr 2016-cı ildə hərbi xidmətə yola salınıb. Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının hərbi qulluqçusu Elşən Quluzadə elə ilk gündən ordu sıralarında fərqləndiyinə görə Hacıqabul rayonunda çavuşluq kursu keçmiş və hərbi xidmətini davam etdirmək üçün Zaqatala rayonuna göndərilmişdir. Uşaqlıqdan hərbiçi olmaq istəyən çavuş Elşən Quluzadə hərbi xidmətini başa vurduqdan sonra yarımçıq qoyduğu kolleci davam etdirmək və ordu sıralarında qalmaq üstün tutur. Əskərliyi bitirib-bitirməz 2018-ci ilin aprel ayından etibarən Gəncə şəhərində xüsusi təyinatlı qüvvələrin tərkibində snayper olaraq maxı kimi hərbi fəaliyyətini davam etdirir. Xüsusi təyinatlı qüvvələrin çavuşu Elşən Quluzadə hər zaman əzimlə çalışır və bu çalışqanlığı onun dəfələrlə keçirilən snayper yarışlarında birinci yer tutmasında yardımcı olur. Qüsursuz xidmətlərinə görə fəxri fərman və təşəkkürnamələrlə mükafatlandırılır. Elşən Quluzadə 2020-ci ilin iyul ayında seçilərək Bakı şəhəri Biləcəri qəsəbəsində yerləşən hərbi hissəyə göndərilir. Burada o, xüsusi təyinatlı kəşfiyyatçı seçilir və təlimlərə qatılır. Vətən müharibəsinin ilk günlərindən döyüşlərdə iştirak edən qəhrəmanımız sentyabrın 27-sindən oktyabrın 1-nədək Murovdağ yüksəkliyi uğrunda gedən döyüşlərdə fəallıq göstərmiş, Ömər aşırımının alınmasında xüsusi şücayəti ilə seçilmişdi. Oktyabrın 2-sindən 6-sinədək Cəbrayıl rayonu uğrunda gedən döyüşlərdə avangard döyüşçü kimi pilomiyot adlı silahı ilə Cəbrayılın alınmasında və burada bir neçə hərbi texnika və silah sursatların ələ keçirilməsindəki aktivlərdən olub. Yoldaşlarının dediyinə görə bir posta tək başına 28 erməni öldürüb. Xüsusi təyinatlı qüvvələrin çavuşu Elşən Quluzadə oktyabrın 8-dən 11-nə kimi Füzuli Xocavənd uğrunda gedən döyüşlərdə Füzulinin bir neçə kəndinin alınmasında fəal iştirak edib. Oktyabrın 11-də Hadrut istiqamətindəki döyüşlərdə yoldaşlarını mühasirədən çıxardarkən başından snayperlə vurularaq ağır vəziyyətdə yaralanıb. Elşən Quluzadəyə ilkin tibbi yardım göstərilərək Beyləqan rayonuna göndərilib. Buradan Yevlax rayonuna, orada bir gecə qaldıqdan sonra oktyabrın 13-də Bakı şəhərində yerləşən Müdafiə Nazirliyinin hərbi postlarına göndərilib. Baş nahiyəsindən ağır yaralanan qazimiz oktyabrın 28-də komadan ayılıb və müalicəsi üçün Mərkəzi Gömrük Hospitalına göndərilib. Burada başından əməliyyat olunub və ciddi həkim nəzarətində olub. Daha sonra müalicəsinin davamı üçün Bakı Tədris Cərrahiyyə İnstitutuna göndərilir. Və dekabrın 18-də yenidən əməliyyat olduqdan sonra dekabrın 28-də nəhayət ki danışmağa başlayıb. Həmin gün hər şey yaxşı olacaq, elə belə şeydir deyib, hər kəsi bir daha sevindirdi. Lakin bu sevinç uzun çəkmədi. Ölümə təslim olmaq istəməyən qəhrəman qazimiz yanvarın 7-sində hərarəti yüksəldi. Həkimlərin bütün səylərinə baxmayaraq, 102 günlük mübarizədən sonra 21 yanvar 2021-ci ildə Elşən Quluzadə şəhidlik zirvəsini ucaldı. Onun vida mərasimində Daxil İşlər Naziri, General Polkovnik Vilayət Eyvazov və Nazir Muavinləri iştirak ediblər. Şəhid çavuş Elcan Quluzadənin cənazəsi polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçularının müşayiəti ilə doğulub boya başa çatdığı Füzuli rayonuna aparılıb. Elşən Quluzadə 22 yanvar 2021-ci ildə Füzuli rayonunun Kürd Mahmudlu kənd qəbristanlığında dəfn olunub. Xəstəxanada olduğu müddətdə 1 yanvar 2021-ci ildə xüsusi təyinatlı bölmələrin hərbi qulluqçularının şücayət və peşəkarlığının rəmzi olan zoğalı beret daşımaq hüququ ilə mükafatlandırılır. Döyüşdə göstərdiyi xüsusi peşəkarlığa, cəsurluğa, igidliyə, torpaqlarımızın azad olunmasında əvəz olunmaz xidmətlərinə,
döyüş tapşırıqlarının öhdəsindən layiqincə gəldiyinə görə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin imzaladığı sərəncamla 18 dekabr 2021-ə görə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin imzaladığı sərəncamla 18 dekabr 2021-ci ildə cəsur döyüşçü və 29 dekabr 2020-ci ildə Şuşanın azad olunmasına görə medalları ilə təltif olunur. Ölümündən sonra isə onun döyüş yolu daha 4 medalla qiymətləndirilir. Prezidentimizin imzaladığı növbəti sərəncamla 24 iyun 2021-ci ildə şəhid Çavuş Elşən Quluzadə vətən uğrunda Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunur. 23 yaşlı Elşən Quluzadə subay idi.